Bakıda keçiriləcək Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə sazişinin tərəflər konfransının 29-cu sessiyasına qədər Azərbaycanla sülh razılaşmasını imzalamağa ümid edirik. Bunu Ermənistan prezidenti Vaqın Xaçaturyan Reuters agentliyinə müsahibəsində deyib. O bildirib ki, hazırda müqavilənin 3 müddəası müzakirə mərhələsindədir. Xaçaturyan Türkiyə ilə sərhədlərin 3-cü ölkələrin vətəndaşları üçün açılması üzrə danışıqların yaxşı getdiyini açıqlayıb.